وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، alemlerin Rəbbi olan Allah'a sonsuz həmd sənalar olsun. Onun sonuncu peyğəmbəri Muhammed sallallahu aleyhi ve selleme, onun ailəsinə, sahabələrinə, əhli beytinə və qiyamət gününə dək ona gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası, bərəkəti olsun. Əz qardaşlar, Allah-u Teala'ya həmd olsun ki, uca Allah bizləri xeyirli, bərəkətli elm məclisində cəm edib topladı. Həqiqətən də buna müvəffəq olmaq, buna nail olmaq, elm öyrənmək üçün gəlmək Allah yanındakı bütün xeyirləri, bütün əzəmətli faydaları əldə edib ona nail olmaq üçün səbəbdir. Allah Taalanın bağışlanması elm məclisinə gəlməklə olur. Allah Taalanın bəndəsi ilə övünüb fəxr eləməsi elm məclisinə gəlməklə olur. İnsanın bu dünyada cənnətdə olmaq istəyi, arzusu elm məclisinə gəlməklə olur. İnsanın xoşbəxt, doğru insan olub bədbəxtlikdən xilas olması elm məclisinə gəlməklə olur. Elm məclisinə gəlməklə Allah Taala insana cənnəti və cənnətə aparan yolları asanlaşdırır. Elm məclisinə gələn insana mələklər də hörmət qoyurlar. Ayaqlarının altına qanadların razılıq əlaməti olaraq sərirlər. Allahın rəhməti, əminamanlığı, sükunəti məhz elm məclislərində iştirak edib oturmaqdadır. Qiymətli qardaşlar, bugün sizlər ilə müxtəsər olaraq Allah Taalanın əsl qulları, əsl bəndələri haqqında danışmaq istəyirəm. Allah Taalanın bəndələri çoxdur. Yer üzərində olan hamı Allahın bəndəsidir. Bəziləri könüllü olaraq, bəziləri məcburi olaraq Allahın idarəsi, Allahın ruzu verməsi, Allahın həyat bəxş etməsi, Allahın öldürməsi, Allahın uzatması, Allahın alçatması, Allahın bəndəsidir. Allah Taala bütün məxluqatı ruziləndirir, işlərin səhmana salır. Bəzilərinə övlad bəxş edir, bəzilərinə ömür, bəzilərinə hər şey verir. Allah Taalanın əsl bəndələri isə uca Allahın Əl-Furqan surəsində 37-ci ayədən başlayaraq ta 77-ci ayəyə qədər, 63-cü ayədən başlayaraq ta 77-ci ayəyə qədər bu 14 ayədə Allah Taala Rahmanın əsl bəndələrindən danışır, bizlərə xəbər verir. İlk öncə qiymətli qardaşlarım, uca Allah buyurur: "Və ibadur rahman ellezina yemşuna alal ardı havna." Rahmanın əsl bəndələri yer üzərində təvazökarlıqla, ədəblə, əxlaqla gəzib yeriyən insanlardır. Yerişi, gəzməsi təvazökarlıqla, ədəblə, əxlaqla olan şəxsdir. Rəhmanın əsl bəndəsi. Buradan o başa düşülür ki, insanın ədəbaz şəkildə gəzməsi, yaxud təkəbbürlü şəkildə övünə-övünə, sinəsin qabağa verə-verə gəzməsi, yaxud da yolla gedərsən kiməsə əziyyət verməsi, nəsə insanlara, yaxud da məxluqlara, yaxud bir ağaca, bir heyvana əziyyət verməsi onu Allah yanında naqis seçdirir. Allahın əsl bəndəsi olmaqdan çıxır. İnsan yerişində, yolla yeriyərkən, gəzərkən təvazökar olmalıdır. Yolun haqqı var. Yoldan keçirsənsə, gedirsənsə, oturanlara salamı sən verməlisən. Yolun haqqı var. Yolu zay eləməmək, ağacın qırmamaq, yarpağı qırmamaq, yolda heyvana əziyyət verməmək. Eləcə də insanların gəlib keçdiyi yerdirsə həmin yol, orada nəsə gətirib bir zibili atmamaq, yaxud orada digər təbii ehtiyaclarımızı etməmək. Bu qaydaları qoruyan şəxs Rəhmanın əsl bəndələrindən birinci şəxsdir. Sonra uca Allah buyurur ki: وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا. Cahil adamlardan kimsə ona söz atanda, ona söz deyəndə
Rəhmanın asıl bəndəsi deyir ki, salam aleykum. Yaxud da ona gözəl, yəni sələm, qalu sələmə, yəni ona gözəl söz deyir. Yaxşı bir söz deyir. Onun o pis sözünə yaxşına cavab verir. Allah subhanətə deyir, idfə billəti əhsən. Sən pisliyə yaxşına cavab verir. فَإِذَا الَّذ۪ي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ كَأَنَّهُمْ بُنْيَانٌ مَرْسُوسٌ Buna görə sanki sənlə düşmançılıq eləyən şəxs yaxın ətrafa çevrilib, yaxın ona. Peyğəmbər s.ə.və hər şey deyirdilər. Məcnun, kahin, sehirbaz, dəli. Allah Rasulü s.ə.və nə deyirdi? Onlar mənə məcnun, sehirbaz, kahin deyir, Allah isə mənə Muhammed deyir. Allah isə mənə Muhammed, yəni uca məqamlarda tərif olunan deyir. Bu cür onlara cavab verirdi. Günlərin bir günü müşriklər gəlir, Peyğəmbər s.ə.v. Abu Bakırla bir yerdə oturanda Allah Rasulü s.ə.və acı-acı sözlər verir. Peyğəmbər s.ə.v. dinmir. Abu Bakır dayana bilmir, onlara cavab verir. Allah Rasulü s.ə.v. dönür, deyir ki, ey Abu Bakır, indi şeytanı məclisə sən daxil etdin. Çünki nə qədər ki o deyirdi, mən cavab vermirdim, şeytan daxil ola bilmirdi məclisə. Amma mənim cavab verməyimlə artıq şeytan məclisədə qapı açıldı. Ömər ibn Abdüləziz rahiməhullaha gəlir biri adı-adı sözlərdir. Ömər ibn Abdüləziz rahiməhullah buna baxır. Vallahi qiyamət günü olmasaydı sənin cavabını verərdim. Qiyamət günü olmasaydı sənin cavabını verərdim. İmam Şəbi rahiməhullaha gəlir bir adı-adı sözlərdir. Təqdir edir ona. İmam Şəbi rahiməhullah heç demir. Soruşurlar ki, niyə cavab vermədin? Bu cür fəzilətli şəxs deyir, mən bu qədər elmi bəs niyə öyrənmişəm? Bu qədər ayələri, bu qədər hədisləri. Ona görə dəyərli qardaşlar, çalışmaq lazımdır ki, birinci, yəni özümüzü elə aparmaq ki, kimsə gəlib bir söz atmasın, deməsin və kimsə bunu yəni, eləsə belə çalışmalıyır ki, xoşluqla, xoş cavabla yola verir ki, yəni onun o təqdirinə cavab versin, çünki daha da vəziyyət pisləşəcək. Yəni yumuşaq ki, qoy o da sakitləşsin və fitnəyə uzaqlaşsın. Demək bu ikinci sifət. Bir, yeriyəndə təvazökarlıqla, əxlaqla yeriyirlər. İki, cahil, günahkar, səfih adam söz atanda, pis söz deyəndə ona yumuşaq tərzdə cavab verib onu yola verirlər. Sonra uca Allah buyurur ki, وَالَّذ۪ينَ يَبِيْتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا O şəxslər, Rahman nəsil bəndələri, gecələrin qiyamda, rükuda, səcdədə keçirilir. Yəni, gecə namazı qırırlar. Gecə namazı, vitr namazı, Allaha ibadətə keçirilir. Demək, Rahmanın əsl bəndələrinin xüsusiyyətlərindəndir gecə namazı qılmaları. Üçüncü əlaməti. Yəni, gecə namazı da, dəyərli qardaşlar, hamımız bilirik nə qədər ibadətdir. Və fərz namazlardan sonra ən üstün ibadət, gecə namazları, gecə qalxıb namaz qılmaq. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, müminin başının ucalığı, onun izzəti, şərəfi gecə qalxıb qıldığı namazlardır. Və gecə namazları müşahidə olur, dəyərli qardaşlarım. Gecə namazın müşahidə eləyən mələklər var. Ona görə bu namaza qarşı insan məsuliyyətdə olmalıdır. Elə Rahmanın əsl bəndəsi də bulardır. Demək, bir, yer üzərində gəzənlə, təvazökarlıqla, əxlaqla gəzmək. İki, cahil, səfih adam gəlib sənə söz atanda ona xoşluqdan cavab verib yola salmaq. Bizdə söz olaraq, yəni yola vermək geçsin. Üç, gecə qalxıb namaz qılmaq. وَالَّذ۪ينَ يَقُولُونَ رَبَّنَا اِصْرِفْ عَنَّا عَذَابَ جَهَنَّمْ Onlar dua edib Allahdan istəyirlər ki, Allahım, cəhənnəm əzabından bizi qoru. Bu da onların dördüncü xüsusiyyətidir. Allahım, bizi cəhənnəm əzabından qoru. Hər dəfə namazda oxuyuruq. Allahümme inni e'udhu bükə min əzəbi cəhənnəm. Allahım, cəhənnəm əzabından sənə sığınlar. Peyğəmbər s.ə.v. deyir ki, Allahümme inni əsəlukə cənnətə və əudhu bükə min ənnər. Allahım, səndən cənnət istəyirəm və cəhənnəmdən sənə sığınlar. Səhər axşam zikirlərində var. Həmçinin Peyğəmbər s.ə.v. deyir ki, kim üç dəfə Allahdan cənnəti istəsə, cənnət deyər ki, ya Rabbi, onu mənə daxil et. Onu cənnət əhlinə. Kim də üç dəfə cəhənnəmdən Allaha sığınsa, cəhənnəm deyir, ya Rabbi, onu məndən uzaq elə. Yəni, o mənə cəhənnəmə düşməsin. Daima dilimizdə bu olub. Allahım, səndən cənnəti istəyirəm və
Və cəhənnəmdən sənə sığınıram. O cəhənnəm ki, innə əzəbəkə kənə qaramə. Yəni, orada əzab daimidir. Buna görə insan daima Allah subhanətə aladan cəhənnəmdə sığınmalıdır. Və Peyğəmbər s.ə.v. Yəni, cəhənnəmi necə vəsf edir bizə? Yəni, ağzına qədər dolacaq. O cəhənnəm ağzına qədər dolacaq. Və cəhənnəmdə ən yüngül cəza ki, Əbu Talib üçün olacaq, o da ayağının altına qoyulacaq közlə beyninin qaynaması olacaq. Ən yüngül cəzanı o görəcək. Peyğəmbər s.ə.v. müdafiə elədiyinə görə, yanında olduğuna, dəstək olduğuna görə. Cəhənnəmdə təksə əzab odundan deyil, həmçinin soyuqdan da əzab var. O soyuqdan əzab ki, yəni ət sümüyündən ayrılacaq. Elə cəhənnəmdə şiddətli zəmhərira adlanır. Peyğəmbər s.ə.v. deyir ki, cəhənnəm ildə 2 dəfə nəfəs alır. O qədər qızır, o qədər qızır, o qədər ildə 2 dəfə Allahdan deyir ki, ya Rabbi, mənim bir tərəfim o biri tərəfimi yedi. Allah Teala ona nəfəs alması icazə verir və deyir, sizin ildə gördüyünüz ən şiddətli hissi və ən soyuq vaxt cəhənnəmin nəfəs aldığı vaxtdır. O cəhənnəm ki, Peyğəmbər s.ə.v. günlərin bir günü oturur, bir səs eşidir. Bir səs eşidir. Səhabələr də eşidir. Soruşurlar, ya Rasulullah, bu nə səsdir? Peyğəmbər s.ə.v. deyir ki, bu cəhənnəm yarananda ona bir daş atılmışdı. İndi gedib cəhənnəmin dibinə düşdü. Cəhənnəm yarana nə vaxtdır? Allahu aləm, indi gedib deyir, o cəhənnəm onun dibinə düşdü. Ona görə, dəyərli qardaşa, daima bu cəhənnəmdən Allaha sığınmaq lazımdır. Və insanı da, yəni həm duası, həm də salih əməlləri cəhənnəmdən uzaqlaşdırır. Sonra Allah subhanətə Allah buyurur ki, İnnəhə səət müstəqarran və müqamə, o cəhənnəm ki, çox pis qalmaq yeri. Yəni, qalacağı insanın yerlərin ən pisi cəhənnəm. Sonra Allah təala buyurur ki, وَالَّذ۪ينَ اِذَا أَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يَقْتُرُوا وَكَانَ بَيْنَ ذَٰلِكَ قَوَامًا. O bəndələr ki, hac deyəndə, Allah yolunda, sədəqə, infaq eləyəndə həddi aşmırlar. Nə çox israf eləmirlər, nə də tutucu əl olmurlar. Orta yolu tuturlar, dəyərli qardaşlarım. Bu da Rəhmanın əsl bəndələrinin xüsusiyyətlərindəndir. Yəni, ola bilək ki, məsələ qəribə gələr ki, necə yəni, bir adam hər şeyi açır, xarcdir. Bəli, düz edirsən, kəsmə, amma evdə ailənin haqqı var axı. Sən məsələn, bütün vaxtı, bütün malı, mülkü, kəsibə verir, amma evdə zövcə acdırsa, geyimi köhnər, uşaqlar acından mələşirsə, ev yaman gündədirsə, rahatsa, yuna bilir. Bu doğrudur, əlhəmdən. Malından qazandığından ailəyə də xarcda, özün də geyin, keçin, sədəqəli, həmsinin kəsibə da verir. Demək, ən birinci xüsusiyyət, Rəhmanın əsr bəndələrinin. Yer üzərində gəzirlər, təvazuşarlıq, mən əxlaqla gəzirlər. 2, cahillər olara söz atanda xoşluqla yola verirlər. 3, gecə namazlarına qalxırlar. 4, cəhənnəm əzabından Allaha sığınıb, Allaha dua elə ki, Allahın bir cəhənnəm əzabından qoru. 5, demək, mallarından Allah yolunda ədalətlə xərcləyirlər. 6, gecə qalxıb namaz qılmaq. Gezə qalxıb namaz qılmaq. Sonra, dəyərli qardaşlarım, Allah subhanətə Allah buyur ki, وَالَّذ۪ينَ لَا يَدْعُونَ مَعَ اللّٰهِ إِلَٰهًا آخَرًا. Onlar Allahdan savayı heç kimə dua eləmirlər. Yəni, Allaha şərik qoşmurlar. İstəyəndə Allahdan istəyir. Dua eləyəndə ancaq Allaha dua eləyirlər. وَلَا يَقْتُلُونَ النَّفْسَ الَّتِي حَرَّمَ اللّٰهُ إِلَّا بِالْحَقِّ وَلَا يَزْنُونَ. Eləcə də Allahın öldürməyi, qadağan etdiyi canı, nəfsi öldürmür. Allah subhanətə Allah'ın öldürməyi qadağan etdiyi canı, nəfsi öldürmür. Yalnız Allahın haqqından başqa. O da nədir? Məsələn, mürtədin öldürülməsi, evli zinakar qadının daşqalaqla öldürməsi, bu da əmir sahibinin işidir. Hakimin əmir sahibi, yəni heç kimi kimi durduğu yerə öldürə bilməz. Məsələn, bu zina elədi, gedim onu öldürüm. Xeyr. Və yaxud da bu dinin dəşi yox. Bu əmir sahibi. Başçının işidir. Dəyərli qardaşlarım, demək, Allahın haram etdiyi nəfsi, yəni bir insanı öldürmək elə bil ki, bütün insanlığı öldürmək kimidir. Və bir insanı həyat bəxş eləmək, onu diriltmək, yaxud da onun bağışlamaq elə bil ki, bütün insanlığa həyat
bəxş eləmək kimi də Allah Teala Quran kəndə buyurur. Və sonra uca Allah deyir ki, onlar zina eləmirlər. Bax, zina. Şirkdən sonra Allah Subhanahu Teala zinanı dedi, bu da zina çox pis, fahiş əməldir. Yəni, nikahlı olmadı, bir şəxslə əlaqədə olmaq, istər kişi qadın, istər qadın kişi. Və Allah Subhanahu Teala nəinki zinanı, Quran-ı Kərimdə necə buyurur? Zinaya yaxınlaşmayın. Yəni, zinaya aparan yollar hamısı haramdır. Nədir insanı zinaya aparan yollar? Baxmağı, ondan sonra izləməyi, danışmağı, aydındır, naməhrəmlə. Hamısı Allah qorusun, bunu axır ora aparır. Və dəyərli qardaşlarım, Şeyx Abdülmuhsin Abbad 6 demək, pillə sayır və bu 6 pillədən sonra Allah qorusun, insan gedir o zinaya düşür. Demək, deyir ki, fənavratun, fəbtisəmətun, fəsələmun. Birinci, baxmaq. Sən ona, o sənə baxır. Sonra fəbtisəmət, gülmək. O sənə gülücü, bu sənə gülücü atır, sən ona gülücü atır. Bu, WhatsApp-da da ola bilər. Məsələn, görürsən ki, ona gülmək işarə, smiling, bu da sənə gülmək işarə. Yəni, iş gedir. Və fəsələm, və salamlaşmaq. Salamu aleykum, o sənə deyir, salamu aleykum, sən aleykum, salamu aleykum. Bu üç. Sonra fəkələmun, fəmu'idun, fəliqam. Sonra danışmaq, salamın da alizam. Necəsiniz? Siz necəsiniz? Yaxşıyam, sağ olun. Sonra fəmu'idun və vaxt təyin, görüş təyin etmək, vaxt qoymaq, filan günü saat 3-də, filan yerdə, parkda, haradasa, sonra fəliqam, sonra görüş. O vəd verilən vaxtda orada olurlar. Ondan sonrası isə, qardaşlar, Allah qorusun, yəni, həlak, üsyan, ziyan dadmaq. Ona görə zinaya aparan yollar haram nəmsinin, yəni, məsələn, qadınların açıq-saçıq çölə çıxmaları, ətirlənərək, hamısı Allah qorusun, ətrafdan insanı cəlb edir. Həmçinin musiqi, deyəlim, musiqi zinaya aparan səbəblərdəndir. İçki, zinaya, musiqi, yəni baxın, yəni ən çox insanı zinaya aparan əməllər siyasındadır. Elə baxın, o zina eləyənlər birinci nağar, yeyib içirlər, biraz rəqs oynamaq sonra, Allah qorusun bizi o günahdan. وَمَنْ يَفْعَلْ ذَٰلِكَ يَلْقَ أَثَامًا Kim də bunları etsə, artıq günaha düşəcək. Sonra Allah Teala buyurur ki, يُضَاعَفْ لَهُ الْعَذَابُ يَوْمَ الْقِيَامَةِ وَيَخْلُدْ فِيهِ مُهَانًا Və o insana əzabı qatlanacaq. Yəni, qat-qat artırılacaq və onun əzabın içində zəlil olaraq əbədi qalacaq. Sonra Allah Teala buyurur ki, إِلَّا مَنْ تَابَ Yalnız kim ki tövbə eləyib və əmənə iman gətirib وَعَمِلَ عَمَلًا صَالِحًا Və salih əməllər edib. Yəni, bütün bu sayılan günahlardan sonra insan aləmlər Rəbbi Allaha qarşı tövbə edibsə, Allaha iman gətirib, tövbə edib, yaxşı işlər qırıb, salih əməllər edirsə, Allah Teala buyurur, فَاُولَٰئِكَ يُبَدِّلُ اللّٰهُ سَيِّئَاتِهِمْ حَسَنَاتِ Allah Teala onların günahların savablarına dəyişir. Yəni, tövbəyə qədər nə qədər günahlar eləmişdinsə, o qədər sənə savablar yazır. Onları silməklə yanaşı, əff eləyib bağışlamaqla yanaşı, o günahları çevirir, salamlar, yaxşı əmələ. وَكَانَ اللّٰهُ غَفُورًا رَحِيمًا Həqiqətən də Allah bağışlayandır, rəhimdir. Allah Teala deyir ki, ey bəndəm, əgər sən göylərlə yer boyda günahla mənim huzuruma gəlsən, hara gedirsən sənin günahlarındandır. Hansı şəhər, hansı kənd, hansı qəsəbə, hansı göydə də günahlar eləmişsən. Amma məndən bağışlanma istəsən, mən səni bağışlayaram. Və insan da Allahdan bağışlanma istəmək şərtləri var. Yəni, elə o demək deyir ki, günahı elədim, Allahım məbə, sonra gedim, yox. Birinci, tövbəndə bağışlanma istəməyinə səmimi olmalısan, Allah üçün Allahdan bağışlanma istəməyəsən, Allaha yaxınlaşmayan kimisə mənə tövbəkar olduğumu eşitsin, kimsə görsün də yox. İxlas Allahdan sonra peşmançılıq seçməklə etmiş olduğun o günaha peşmançılıq çəkmə öz tövbədir. Sonra qabağa məqsəd qoymaq üçün mən bir də o günaha qayıtmayacam. Dörd, o günahı kökündən tərk edəmək. Yəni, məsələn, içkiyimi tövbə elədi? İçki sənləri tərk edə. Avara-avara həyatdan mı tövbə? Avaraları tərk edə. Zinadan mı tövbə? Zinakarları tərk edə. Bidətdən mi tövbə elədin? Bidətsəri tərk edə. Xavaricilərinə oturub durmayacam mı dedin? Onları tərk edə. Təmiz tutardı. Və beşinci şərt, alimlər bunu gətirirlər, tövbə qəbul olunduğu vaxtda olmalıdır. İki vaxt var ki, tövbə insana fayda vermir. O iki vaxtda olunan tövbə
insana fayda. Bir, günəş batdığı yerdən doğanda, yəni qiyamət günü, insan tövbə eləndə Allah Taala onun tövbəsini, tövbə qapısı artıq bağlanır. Hər gün günəş şərqdən çıxır, qərbdə batır və gedir Rəhmanın arşının altında səcdə edir. Və Allahdan yeni gündə doğmaq üçün izin istəyir, icazə istəyir. Və ona izin verilir, icazə verilir və şərqdən çıxır, yenə qərbdən batır. Amma elə bir gün gələcək ki, ona deyiləcək, haradan icazə istəyəndə ona deyiləcək, haradan batmışdınsa, ged oradan çıx. Batdığı yerdən çıxanda insanlar görəcək ki, günəş hər gün bu yandan çıxırsa, bu yandan çıxır. Ah, doğrudan da bu qiyamət var imiş. Həqiqətən peyğəmbərlər bunu deyirdi. Belə günəş batdığı yerdən çıxacaq. Allahım tövbə elə, məni bağışla. Tez namaza başlayım. Fayda olmayacaq. Xeyir olmayacaq insana. Bir də ölüm insana gələndə. Ölüm artıq gələ, boğaza dirənəndə tövbənin insana faydası yoxdur. Peyğəmbər s.ə.v. buyurur ki, Allah Taala bəndəsinin tövbəsini qəbul edir nə qədər ki, boğazına xırıltı gəlməyənə qədər. Nə qədər ki, canı çıxmayana qədər. Baxın, Firon dənizin dibində olanda deyir ki, mən Bənu İsrailin inandığı Allaha inandım, mən də müsəlmanlardanam. Ona tövbəsi qəbul olur, yox, dənizin dibində boğulanda. Yəni o son nəfəsini ona sərf edir. Ona deyir ki, indi mi? Yəni sən bundan qabaq üsyan edirdin, günahlar faydası olur. Ona görə insan daima tövbəyə, hələ bu möhlət dünyasında həris olmalı. Yəni ola bilsin ki, ölümə bir gün, yarım gün Allah subhanahu taala tövbə eləmişsən, bil ki, qəbuldur. Bil ki, Allah taala onu qəbul edir. Və demək, Allah taala insanın günah əməllərini, yaxşı əməllərini dəyişir. Və uca Allah buyurur ki, وَمَنْ تَابَ وَعَمِلَ صَالِحًا فَإِنَّهُ يَتُوبُ اِلَى اللّٰهِ مَتَابَ Kim tövbə eləyəndən sonra salih əməllər edər, yəni təkcə mən tövbə elədim, kifayət edəm, gəlir, yaxşı əməllərin də olsun, Allah taala onun tövbəsini qəbul edir. Sonra, dəyərli qardaşlarım, Rəhmanın əsl bəndələrindən gəlir, وَالَّذ۪ينَ لَا يَشْهَدُونَ الزُّورَ O kəslər yalana şahidlik eləmirlər. Yəni, yalan danışmamaqdan da savayı, yalan söhbətə şahidlik eləmirlər. وَاِذَا مَرُّوا بِاللَّغْوِ مَرُّوا كِرَامَ Lağlağa məclisinə rast gəldikdə, oradan vüqarla ötüb keçirlər. Yəni, görür, yəni, o, lağlağa məclisi var, boş-boş məclis var, qeybət və s. O məclisdən düz elə ötüb vüqarla keçir. Yəni, onlara meyil etmədən, onlara əyilmədən, tamah salmadan, istəyən olmadan ötüb keçirlər. Sonra Allah Taala buyurur ki: "Vallazina iza zukkiru bi ayati rabbihim lam yakhiru alayha summan wa umyana." Onlara Rəhmanın ayələri xatırlandığı zaman qulaqları kar, gözləri kör olmur. Qulaqları kar, gözləri kör olmur. "Vallazina yaquluna." O bəndələr ki, əsl Rəhmanın bəndələri Allah'a belə dua edir. "Rabbana hab lana min əzvacinə və zürriyyətinə qurratə əyunin. Ey Rəbbimiz, bizə gözümüzün işığı olacaq həyat yoldaşları və övladlar bəxş et. Və cəalnə lilmüttəqinə imamə. Və bizi müttəqilərə imam et. Bax, qoy, ən çox subay insanlar bu duanı etsinlər. Rabbənə, həblənə, min əzvacinə və zürriyyətinə qurratə əyunin. Bu duanı daima etmək. Həmçinin, dəyərli qardaşlarım, Rabbənə ətinə fid dünyə həsənətən və fil əxirəti həsənətən və qina əzəbənlər. O, subay insanlar bunu etsin. Həmçinin, Rabbi inni limə ənzəltə iləyyə min xayrin fəqir. Ey Rəbbim, mən sənin mənə indirəcəyin, nazil edəcəyin köməyə ehtiyacım var. O, subay insanlar bu duanı etsinlər. Həqiqətən də Allah Taala müvəffəq edir. Dəyərli qardaşlarım, sonra أولئك يجزون الغرفة بما صبروا ويلقون فيها تحية وسلام onlar səbr etdiklərinə görə cənnətdə yüksək məqamlarla mükafatlandırılacaq orada xeyir dua və salamla qarşılanacaqlar Rəhmanın əsl bəndələri xalidinə fiyhə onlar orada əbədi qalacaqlar Həsunət müstəqarra və muqamə. Ora nə gözəl qərar,
nə gözəl qalmaq yeridir. Qul mə ya'bəu bikum rabbi ləulə duaukum. De, əgər Allaha dua etməyiniz, Allaha yalvarınız olmasaydı, Allah yanında nə hörmətiniz olardı? Fəqad kəzzəbtum fəsəvfə yəkunu lizəmə. Lakin buna baxmayaraq siz yalan saydınız, ona görə də əzab sizi rahat buraxmayacaqdır. Əz qarışlarım, bax Allah subhanə tealanın əsl bəndələri, Rahmanın əsl qulları Furqan surəsinin 63-cü ayəsindən ta axıra gəlir. Demək, ən birinci yer üzərində təvazökarlıqla, əxlaqla, sakit şəkildə gəzmək, səsküylə yox, yaxud da mindfulness-ı açıb, ora gedir, bura gəlir. Yox, sakit. Ədəblə, əxlaqla. Sonra cahillər ona söz atanda onu yola verir, xoş tərzdə ona yola verir. Sonra gecə namazı, gecə qalxıb namaz qılır. Sonra, dəyərli qardaşlarım, Allah subhanətə alə dua edir, Allahım bizi cəhənnəm əzabından qoru və beşinci, malından xəcləyəndə orta yolu tutur. Nə çox açıb başını buraxmır, nə də ümumiyyətlə sədəqə verməyi, infaq etməyi tərk eləmir. Altıncı, Allahdan başqa heç kimə ibarət eləmir. Tohid əhlidirlər. Allahdan başqa heç kimə ibarət edib, ondan kömək, ondan şəfa, ondan yardım istəmirlər. Sonra, Allahın qadağan etdiyi nəfs istisna olmaqla heç kimi öldürmürlər. Allahın qadağan etdiyi nəfs istisna olmaqla heç kimi öldürmürlər. Əlbəttə, əgər məsələn, kimsə evli, zinakar olsa və hakim şəriət qərar versə ki, bu daşqalaq olunmalıdır, əmir sahibi bunu edir, yaxud da mürtədin öldürülməsi daşqalaqla, o daşqalaqda gəlir iştirak edir, o da. Hakimi, o öldürmə olar. Amma digərləri insan öz-özündən qalxıb kimisə öldürməsi, kimisə qətlə yetirməsi, hətta düşməni belə öldürə bilmək. Kafir olsa belə. Münafiq öldürə, ancaq öldürmək kimin icazəsində olur? Əmir sahib, başçının icazəsində. Başçı deyir ki, gedirik döyüşə, gedirik öldürməyə, gedirik onlarla müharibəyə, onda olar. Dəyərli qardaşlarım, sonra 8-ci zinadan qaçırlar. Zinadan qaçırlar. Və 9-cusu yalana şahidlik etmirlər. Yalandan qaçdıqları kimi yalana şahidlik etməkdən də qaçırlar. 10-cu lağlağa məclislərinin yanından düz keçir, fikir vermirlər. O tərəfə heç baxmırlar. 11-ci Allahın ayətləri oxunanda onlar qulaqları gözləri açılır. Qulaqları gözləri açılır. Yəni sənə dindən bir söhbət olanda, ayə olanda, hədis oxunanda deyir, dan, gözünlə verir, qulağın da açır ki, onu yaxşıca eşidir. İbn-i Kəsir, rahiməhullah, deyir ki, bu o kəsərdir ki, əlləzinə izə zükirallahu vəcilət qulubuhum və izə tuliyyət aleyhim əyətuhu zədətuhum imənə və alə rabbihim ətəvəkkərum. Bu o kəsərdir ki, Allahın ayələri zikir olanda qəlbləri titriyir və imanları artır. Allaha təvəkkül içərisindədirlər. Sonra dəyərli qardaşlarım, həmçinin o səcdəyə də, səcdə ayəsi etməyə də dəlildir. Sonra Allaha dua edirlər ki, ey Rəbbimiz bizə gözümüzün işığı olacaq, zövcələr və övladlar bəxş et və bizi müttəqilərə imam et və salih zürriyyət istəmək, salih həyat yoldaşı, salih övladlar istəmək, Rəhmanın əsl bəndələrinin xüsusiyyətlərindəndir. Sonra gəlir, dəyərli qardaşlarım, 13-cü müttəqilərə imam olmaq. Nə deməkdir müttəqilərə imam olmaq? Həsənül Basri rahiməhullah, eləcə də Suddi, Abdullah ibn Abbasdan bu ayənin təfsirini soruşurlar. Onlar deyir ki, yəni icəllə əimmətən yüqtədə binə iləl xayr. Yəni Allahım bizi insanları xeyrə çağıran və insanları şərdən sovuşduran başçılar et. Yəni sənin əlinlə insanlar xeyrə gəlsin, haqqa gəlsin. Və sənin əlinlə insanlar, demək, haqdan, şərdən uzaq. Yəni, xeyri dəvətçi, xeyri müəllim yaxşı dəvət edir. Və dəyərli qardaşlarım, bunlar Rəhmanın əsl bəndələridir. Allah subhanət hala bizi onlardan etsin. Allah subhanət hala bizi özünə əsl ibadət edən qullarından etsin. Hərsən insan nə qədər çalışsa da Allaha layiqincə ibadət edə bilməz, lakin bizi onun yolunda etsin. Allah subhanət hala bizi qiyamət günü rəhməti ilə
rəftar etdiyi bəndələrindən etsin. Allah subhanətə Allah bizi sorğu-sualsız cənnətə qoyacağı bəndələrindən etsin. Uca Allah bizi bu məclisdən qalxan zaman günahlarımız bağışlanmış halda qaldırsın. Allah da hamımızdan razı olsun. Və sallallahu alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi və səlləmə təslimən kəfira ilə yevmiddin.